Məsuliyyət bir insanın etdiyi hərəkətlərin və verdiyi qərarların nəticələrinə görə cavabdeh olmasıdır. Yəni, insan öz davranışlarına görə məsuliyyət daşıyır və hər hansı bir nəticə ortaya çıxdıqda buna görə hesab verməlidir. Bu, şəxsin cəmiyyət qarşısında olan borcunu ifadə eləyir. Məsuliyyət, insanların müəyyən öhdəliklərini yerinə yetirmək, başqalarının hüquqlarını qorumaq və hərəkətlərinin nəticələrini qəbul etmək qabiliyyətidir. Şəxsi məsuliyyət, insanın öz həyatını idarə etməsi və qarşısına çıxan çətinliklərə uyğun hərəkət etməsi deməkdir. Sosial məsuliyyət isə insanların cəmiyyətə və başqalarına qarşı olan borclarını yerinə yetirmələrini əhatə eləyir. Bu, həm fərdlər, həm də dövlət və müəssisələr arasında etik, hüquqi öhdəliklərin düzgün yerinə yetirilməsi ilə bağlıdır. Məsuliyyətin əhəmiyyəti, cəmiyyətin inkişafı və insanların bir-biri ilə sağlam münasibət qurması üçün vacibdir. Fərdin öz davranışlarının nəticələrini qəbul etməsi, başqalarına qarşı ədalətli olması və sosial qaydalara riayət etməsi məsuliyyətin əsas prinsiplərindəndir. Biz nə zaman məsuliyyətsiz oluruq? İnsanlar arasında məsuliyyət bölgüsü necə olmalıdır? Başqalarına qarşı məsuliyyətli olmaq nə qədər vacibdir? Sualların cavablandığı başqa söhbət başladı. Salam, hörmətli tamaşaçım, xoş gördük hər birinizi. Başqa söhbətə baxırsınız və başqa söhbətin bugün bir başqa qonaqları var. Bugün söhbətimiz ya da mövzumuz məsuliyyət olacaq. Məsuliyyəti dərk eləyirikmi? Biz çox rast gəlirik, insanlar bəzən bir iş yerinə işçi axtararkən ya da birinə bir iş tapışırarkən əsasən qoyduqları şərtlərdən biri olur ki, məsuliyyətli birisi olsun. Amma məsuliyyəti tələb eləyənlərin özü nə qədər məsuliyyətli ola bilirlər? Ümumiyyətlə, məsuliyyət bizə nə üçün lazımdır? Bizdə nələri inkişaf elətdirir? Ya da məsuliyyətsizlik nələrə gətirib çıxarır? Qonaqlarımız Eldos Bayramov, xalq artisti və Səbinə Eyvazova, psixoloq. Xoş gəlmişsiniz. Eldos bəy, birinci sizdən başlayaq. Sizcə biz bugün niyə məsuliyyət mövzusunu müzakirə eləməliyik? Çünki qarşılıqlı münasibətlərin kökü məsuliyyət üstə qurulur. Məsuliyyət olan yerdə keyfiyyət olar. Məsuliyyət olmayan yerdə keyfiyyət heç vaxt ola bilməz. Birinci növbədə. Mən tap uşaqlıq vaxtımın arzusu həyata keçməmişdən qabaq radioda Aydan Qaradağlı rəhmətliyin, Ramiz rəhmətliyin səslərini işləndən sonraki qərar aldım, diktor olacağım. Tamamilə balaca uşaq idim. Mən dəfələrlə demişəm, onun üçün də təkrarləmək istəmirəm. Ondan qabaq birbaşa təbii işə gələ bilmədim. Əsgərlikdən gəldim. Qaqarin adına Pionerlər Sarayı vardı. Çox respublikada tanınmış. Elə bir cüzələrim ansamblının parlayan vaxtı idi. Cüzələrimin hələ avia modelçiləri demirəm. Cüzələrimin adını çəkmək bəs idi. Orada işləyirdim. Bir il yarım işlədim respublika Pioner məktəblər, məktəbli işlər metodist idim. Pioner işləri üzrə daha doğrusu metodist idim. Amma mənim üçün mayak vardı Azərbaycan radiosu, televiziyası. Ora gəlməliydim mütləq. Anı gözləyirdim. O an düşdü, qərara gəldim ki, artıq getmək olar. 1972-ci il idi, mart ayı idi. Məsuliyyəti hiss elədiniz üzərinizdə ki, mən o məsuliyyəti... Deyəcəm, məmniyyətlə deyəcəm. Oranın da müdürü vardı, çox ciddi bir adam, son dərəcə ciddi. Elə o kollektivin özünün yetirməsi Əhməd Əliyev. İşləndə ki, mən getmək istəyirəm, çağırdı, ərzəmə qol çəkəndə çəkdi. Dedim ki, Əhməd bəy, mən uşaqlıq arzumda getmək istəyirəm. Baxmayaraq ki, mən pioner işləri o qədər bilmirdim. Çünki kənddən gəlmişdim, rayondan gəlmişdim. Orada hardan idi pioner işləri üzrə yaxşı bilən mütəxəssis yetirməmişdilər. Təsadüfən gəlib düşmüşdüm. Buna baxmayaraq Əhməd müəllim dedi ki, Eldos, get. Sən o vaxt sovet dövrüydü də. Bax sovetə də getsin, mərkəzi komitədə işə getsin, ikinci belə bir kollektiv görməyəcəksən. Məsuliyyətli bir kollektiv görməyəcəksin. Qəbul edəm sözünü. Çox sağ olun, minnətdarım. Amma Allah ruhunu şad eləsin, Əhməd müəllimin böyük hörmətim vardı. Gəldim televiziya radio verişləri komitəsinə.
bir balaca işlədim, gördüm ki, Əhməd müəllimin dediyində biraz yanlışlıq var. Yanlışlıq var. Mən gəldim elə bir quruma ki, məsuliyyətin üzərində qurulub yerləşir. Bütün işlər məsuliyyətin üzərində qurulub. Mən də düşdüm, gəldim düşdüm öz aləmimə, çünki o genetik olaraq məndən ailə tərbiyəsi idi, ya nə bilim mən necə idi, özüm də son dərəcə uşaq vaxtından məsuliyyətli idim. Və illərlə işləyəndən sonra hərdən bir təsadüf adamlar, məsələn, bizim radio televiziyamız, demirəm yeganə kollektivdir, bəlkə də belə kollektivlər var, təsadüfi adamların iş yeri deyil. Burada işləyənlər sədirdən tutmuş süpürgəçisinə qədər hamısı arzu ilə gələn insanlardır. O sənəti, o peşəni, radionu, televiziyanı sevən insanlardır. O təbii ki, məsuliyyətin üzərində qurulmalıdır. Məsuliyyətsiz insanların ünsiyyətə gələndə başa düşürsən ki, yox, bax, mən bayaq ki, dediyim, hər şey məsuliyyətlə olanda orada keyfiyyət olur. Və məsuliyyətli adam əziyyət çəkir. Elə insanlarla, məsuliyyətsiz insanlarla işləyəndə çox əziyyət çəkir. Bu maraqlı fikir idi, buna qayıdacaq. Səbinə xanım, bir psixoloq kimi siz nə düşünürsünüz? Bugün biz bu verilişdə məsuliyyətlə bağlı əsas başlıqlarımız, müzakirə edəcəyimiz başlıqlar nə olmalıdır? Platonun belə bir fikri var. Deyir ki, çətin zamanlar güclü kişilər, güclü insanlar yaradır. Güclü zamanlar, güclü kişilər gözəl zamanlar yaradır. Gözəl zamanlar isə zəif insanlar yaradır. Və onun davamı da var ki, zəif insanlar da lap zəif zamanlar yaradır. O ümitsizliyə qapılmayaq. Bu məsuliyyətlə bağlıdır. Son vaxtlar, məsələn, biz belə görsənir ki, məsuliyyət anlayışı azalıb. Bəlkə də o zamanın özü gözəl zamanda yaşayırıq, daha rahat yaşayırıq, onunla əlaqədərdir, ora qayıdacağım. Amma ən birinci qayıdıram məsuliyyətin özünə. Məsuliyyət kəlməsi cavabdehlik kəlməsi ilə bərabər dayanan bir, yəni insanın neçə cür məsuliyyəti var? Birinci oradan başlayaq. Ən böyük məsuliyyət insanın özü üzərində məsuliyyətidir. Yəni, özünə cavabdehliyidir. Özünə cavabdeh ola bilməyən insan, öz məsuliyyətini anlamayan insan, başqasının məsuliyyətini, yəni başqası ilə münasibətdə məsuliyyəti əlbəttə bayaq deyilən kimi, ifadə olunan kimi, dost müəllimi ki, bəli, başqasının işində axsadır. Deməli, birinci özünə olan məsuliyyət ən önəmlidir. Onu necə başa düşürük, onu necə formalaşmışıq, onu necə qəbul eləmişik ailəmizdə, özümüzü yaradarkən onu, o barədə də bir geniş imkan olsa danışacağım. İkinci məsuliyyətimiz bizim ailəmizlə bağlı məsuliyyətimizdir. Yəni, burada bizim valideynlərimizə, bizim evladlarımıza onların məsuliyyətini necə götürürük. Sonrakı məsuliyyətimiz cəmiyyətlə bağlı məsuliyyətdir. Özümüzü bir vətəndaş kimi, vətəndaş olaraq bu cəmiyyətdə necə hiss eləyirik? Onun o məsuliyyətləri yerinə yetiririkmi? Burada vəzifə məsuliyyəti də dayanır. Məsələn, bir müəllimin öz məsuliyyəti var. Onun məsuliyyəti uşaqlara həm pedaqoji, həm psixoloji yöndə tərbiyə eləyib onları tədris və tərbiyə. Hər ikisi. Əgər bir müəllim yaxşı dərs verirsə, belə deyək, amma psixoloji cəhətdən düz getmirsə, deməli, burada bir məsuliyyətsizlik var. Deməli, həm hüquqi cəhətdən birbaşa sənlə və insanlar arasında olan bir tərəzidir. O tərəzidə bir gözdə pozulma baş verərsə, o bir gözdə də əlbəttə ki, məsuliyyətsizlik yaranır. Sən başqasına da ziyan verirsən öz məsuliyyətsizliyinə. Məsuliyyətli insanlara cəmiyyətdə yaşamaq çətindir və siz də dediniz ki, məsuliyyət son zamanlar azalıb. Bəlkə elə çox çətin olduğu üçün azalıb məsuliyyətli insanlar, çünki əgər qəbul eləyiriksə ki, yaşamaq çətindir, heç kim bu məsuliyyəti üzərinə götürmək istəmir, hamı rahat və tez əldə eləmək istəyir, yaxşı yaşamaq istəyir, bu məsuliyyəti üzərinə götürmək cavabdehlik tələb eləyir, amma götürməsə daha rahatdır yaşamaq. Bəlkə bundan qaynaqlanır. Mən indi sizin bir fikrinizi biraz təksib eləyəcəm. Necə? Buyurun. Əgər biz
anamızın həyatını, nənəmizin həyatı ilə müqayisə eləsək, görərik ki, anamız nənəmizdən daha yaxşı şəraitdə yaradı. Məsələn, nənəm danışırdı ki, biz belə çətinlik, ot yığırdıq, qidalanırdıq filan. Anamın da öz çətinlikləri olub, onun da həyatının öz çətinlikləri olub. Mənim evladımı, məni, məsələn, anamla müqayisə eləsək, mən anamdan daha yaxşı yaşamışam. Mənim evladım isə... Yaxşı yaşamaq, yəni, rahat yaşamaq, yoxsa... Daha asanlıqla əldə eləmişəm. Onun 4 saada getdiyi yolu, mən 10 dəqiqəyə gedirəm. Məsələn, elə oradan götürək. Yəni, bəzi şeylər var ki, həyatımız asanlaşıb. Asanlaşıb deyə, biraz insanlar... Onu dəyərləndirməyi asan, o qədər bir zəngin çeşidlər çoxalıb, seçim çeşidliyi çoxalıb. Çox asanlıqla buradan ora, oradan bura, necə ki, 2 dəqiqənin içində TikTok-dan Facebook-a, Facebook-dan nə bilim nəyə dəyişirsən, əhvalın dəyişir, halın dəyişir. Məsuliyyətlə bağlı da asan yollar çoxalıb, yəni insan özünü əziyyətə salmaq istəmir. Mən eşitmişəm ki, bu yaxınlarda belə bir cümlə eşitdim. Tələbələr 90 dəqiqəlik, 2 qoşa saat deyirik, artıq oturub ona dözüb qulaq asa bilmirlər. Niyə? Bir misal çəkəcəm. Bir çox bir yaxınlarda belə bir filmə baxmışam. Bu çox gözəl bir filmdir. Belə bir parça belə var, onu mütləq deməliyəm. Deməli, bir həkim müəllim pedaqoji tibin üstündədir. Belə bir parçadır. Daxil olur sinifə, sinifə demək auditoriyada girir və orada girən kimi qapını bağlayır, açarı arxadan çölə atır və özünə xətər yetirir. Xətər yetirəndən sonra qan bunu götürür və tələbələr deyir, sizin 3 dəqiqə vaxtınız var məni xilas eləmək üçün. Bu barədə dünən bizim dərsimiz olmuşdu. Bütün tələbələr hamısı açırlar telefondan, Google-da axtarış edirlər ki, bu müəllimi necə xilas edir, bunu necə xilas edir? Müəllim deyir, sizin birinci xəstəniz öldü, siz məni xilas edə bilmədiniz, çünki artıq 3 dəqiqə keçdi. Əgər siz mənim dərsimə qulaq assaydınız, siz məni xilas edə bilərdiniz. Yəni, biraz asanlaşıb yollar. Çoxalıb və asanlaşıb. Eyni sualı mən Eldos müəllimdən də soruşum. Niyə görə çətindir və məsuliyyətsizlik çoxalıb deyəndə bu çətinliyə mi getmək istəmirik, yoxsa? Mən özlüyümdə fikirləşirəm. Məsuliyyət nədən formalaşır? Qorxudan. Qorxulara da toxunacaq. Məsələn, rəhbərliyin çox ciddi olanda təbii ki, özü yoruşdurursan. Mən həmişə akademiyada dərs deyəndə uşaqlara deyirdim birinci növbədə. Çalışın həyatda iki şeydə heç vaxt səhv eləməyin. Bir ailə həyatı quranda, indi yaradana qurban olum, orada yaradanın yazısı var. Ondan ki, keçdim, imkan dairəsində çalışın, layiqli adamla ailə həyatı qurun ki, ömrünüzün axırına qədər bir yerdə olacaqsınız. Bir-birinizə dözə biləsiniz. Şıltaqlıqlara dözə bilərsiniz, müxtəlif anlara, xoşa gəlməz anlara dözə bilərsiniz. Mənə elə gəlir ki, Respublikada ikinci bir adam mənim kimi ola bilməz. Peşəsini sevən, ondan xoşbəxt olan. Sevən, 5 gün sevən yox, 5 il sevən yox, 52-ci ildir sevən. İndi də baxın, oxuduğum şeirlərdir. Məsələn, başqa mövzuda tək şeirlər, hekayələr oxumuram ki. Mənə dəvət edirlər, başqa zəfislərdə qoy, rusca deyim də, zəfislərdə olur. Onların hamısını mən sevə-sevə oxuyuram, yaşaya-yaşaya oxuyuram. Baxmayaraq ki, 52 ildir mikrofonun önündəyəm. Ondan qabaq, oxumağa başlayandan uşaq vaxtı, oxumağa başlayır, mən gözlərimi ondan xarab eləmişəm. Oxumağa başlayandan bədii əsərlər oxuyuram. Düzdür, tarixi əsərlərə meyilliyim o qədər yoxdur, amma bədii əsərlər, o istər ki, hissləri yerindən oyadır. Duyğular yaşadır insanı. Mən daxil və duyğular, duyğunu ona görə də inşaf edirəm. Tutaq ki, bax, böyük həyətdir. Maşın çoxdur. Maşınlarımızı saxlayırıq. Nəzərə almaq lazımdır ki, bir-birimizin yanında elə vəziyyətdə saxlayaq ki, qonşunu tərəf müqabili nəzərə alaq. O da orada saxlaya bilsin. Orada Əhmədli dolanda, orada dayanacaqda maşınlara gözətçisi vardı, maşınlara boruyan maşınları. Gəlirdim ki, bu maşın tersinə dayanıb belə. Deyirdim, ay filan kəsi, adını çəkmirəm. Bu niyə buyla, baxmamışsan və maşını saxlayan, deyir, məllim, Eldos müəllim, valla deyir ki, 5 dəqiqəyə gəlirəm. 5 dəqiqəyə gəlirəm, o ilə saxladı, bir həftədə yoxdur valla.
İndi mən bunu bicanəlik mi hesab edeyim, saymamazlığı mı hesab edeyim, yoxsa məsuliyyət? Mənə deyir ki, o da gəlir məsuliyyətə daxil. Eldos mənim çox maraqlı məqamlara toxunur. Qorxudan yaranan məsuliyyətləridir. Misal üçün, insan məcbur olur qorxduğu üçün bir özündə məsuliyyət bəlkə hiss eləmir, sadəcə onu eləməlidir, eləməsə çünki başqa şeylər ola bilər, ona ziyan olan bir şeylər ola bilər, amma daha rahat mühitdə maşını istədiyi kimi saxlayacaq, gedəcək və ya misal üçün cərimə olsaydı orada, o heç vaxt maşını saxlamazdı. Adını da qoyacaqdı ki, mən məsuliyyətliyəm. Amma halbuki onu məsuliyyətli göstərən daha sərt bir yanaşmalardır. Misal üçün cərimələr kimi və ya hər hansı bir cəzalar kimi. İnsanlar qorxudan mı məsuliyyətli olurlar, yoxsa bu doğuşdan formalaşan ya da yetişdikcə yetişdiyi mühit, ailə müxtəlif təsirlərdən sonra? Ümumiyyətlə, bu qorxu söhbətinə çox dərindən yanaşmaq istəyirəm. Qorxu məsuliyyətə həm dayaqdır, həm ziyandır. Aydınlıq gətirim. Qorxunu qorxu kimi qəbul edirsənsə ziyandır. Qorxunu cavabdehlik kimi qəbul edirsənsə xeyirdir. Yəni, cavabdehlik varsa, o zaman cavabdehlik kimi bunu belə etməliyəm qəbullanırsansa qanuni şəkildə. Məsələn, əgər biz yaşıl işıqda keçiriksə, yaşıl işıqda biz maşınımızla keçməliyikdə, yaşıl işıq yanında piyada gözləməlidir ki, onun qırmızı işıq yansın. Əgər piyada yerlərin dəyişirsə, orada nə baş verə bilər? Yəni, bu cavabdehlik pozulur, burada nə yaranır? Burada çox belə ağır bir vəziyyətlər yanardı. Yəni, bəzi şeylər var ki, bu hüquqi cavabdehlikdir, bu başqa. Amma qorxularla bağlı, ümumiyyətlə, bizim birinci qorxularımız, məsələn, əvvəl evladımızı qorxularımızdan sevirik. Təzə ana olanda, məsələn, bir insan evladını niyə sevir? Qorxularından sevir ki, itirər bunu. Bu qorxular insanda başa düşürsən ki, bu qorxu sənə əvvəl qorxu duyğusu kimi gəlir və sən onu arxa plana keçirdəndən sonra səndə məsulə gəlir. Bunu necə aradan qaldırım? Əgər qorxu səviyyəsində qalırsa, onda başlayır başqa faciələr. Yəni, bu nə üçünsə, bu artıq, bu demək ki, sabahları qorxu səviyyəsində sən bunu artıq beyninə yeritməmsən, nə üçününü cavabını tapmamsansa, bu qorxu səviyyəsində səni qoymazsan qabağa gedəsən, təkrar-təkrar eyni səhv eləyəsən. Ona görə qorxunu cavabdehliyə çevirmək mərhələsi var. Ümumiyyətlə, qorxu ilə bağlı bir geniş danışmaq istəyirəm. Məsuliyyət məsələsində biz, qorxular bizə gələcəyimizə çox ziyan verən bir nöqtədir. Əgər biz qorxularla yanaşırıqsa, deyim niyə? Məsələn, bizim bir arzumuz var. Bu arzunu biz yerinə yetirmək istəyirik və elə bil ki, o kanalın ən sonunda işığı görürük. Bilirik ki, biz o arzumuza çatacaq. Amma qorxuruq. O qorxunu səviyyəsində qalsaq, məsələn, biz dayandıq, durduq, biz gedə bilərik qabağa. Qorxu bizim arzularımızı inkişaf eləməyə qoyar, qoymaz. Deməli, neynəməliyik biz? O qorxunu ötməliyik. Yenməliyik. Çünki insana ən böyük ziyan verən, indi məlum olub ki, onun duyğularıdır. O duyğular insanın gələcəyini qurbağa qoymur. Söhbət neqativ duyğulardan gedir. Negativ duyğulardan gedir. Bu negativ duyğular bizi qoymur ki, biz irəli addım ataq. Hansı ki, biz əgər biz bir addım qabağa getməsək, biz arzumuza necə gedək? Daha sərt qaydalar insanda məsuliyyət formalaşdırır? Yox, məcburiyyət formalaşdırır. Formalaşan məcburiyyətdir. Mən bir şey demək istəyirəm. İnsanlar atalarından çox yaşadıqları dövrana, vaxta oxşuyurlar. Bir var ailə tərbiyəsi, bir də var böyüdüyün dairənin, ruslar deyirlərə kuruğun tərbiyəsi. Bəzən ata tərbiyəsindən, ana tərbiyəsindən üstün gəlir, o sənə qalib gəlir. İndi gəlməmişdən qabaq bizim iş yoldaşlarımızın birindən söhbət edirdik. O mövzuda belə bir ağrılı bir şey danışdı ki, son dərəcə imkanlı bir adamın. Məsələn, yeganə oğlu elə hərəkət edir ki, hər şey var da, hər şey var, pozulur. Son zamanlarda məni çox ağrıdan, mənə çox pis təsir edən sosial şəbəkələrin, məni nə maraqlandırır, mənim ixtisasım nədir, mən nə eləmişəm, 52 ildir nə eləyirəm,
o xəbərləri oxumaqla 34 il oxumuşam. İndi o verilişləri oxumaqla, mətni oxumaqla bərabər mən həm də onları təbliğ edirəm və birinci növbədə Azərbaycan dilini təbliğ edirəm. Məsuliyyət hissinin formalaşması üçün mütləq bizim bu qədər televiziyalar var, bu qədər radiolar var, hələ sosial şəbəkələri demirəm, deyə bilmirəm. Çünki sosial şəbəkələr çox mürəkkəbdir, bütün dünya orada çox xoşa gəlməz şeylər də təbliğ olunur, amma dildən gələndə Azərbaycan dilinin axırı da sosial şəbəkələrdir. Nə qədər deyilir, xeyri yoxdur. Biz kömək eləməliyik, biz təbliğ eləməliyik. Bu kanallar, bəzən görsən, xoşa gəlməz verilişlər olur. Hamına xoşuna gəlmir də. Təbii. Ondansa bunları təbliğ. Hər halda məsuliyyət formalaşdırmaq lazımdırsa əgər, yəni bu formalaşırsa, bunun üslubları da olmalıdır. Bu üslublarından da, yönlərindən də danışarıq, amma yenə ağlımda qalan bir məqam var. Siz dediniz ki, qəhrəmanlıq və qurban anlayışı. Bugünkü dövrümüzdə məsuliyyətdə insanlar sanki bir qəhrəman kimi görünür də, çünki az rastlanan məsuliyyətli insan görəndə hamımızın ona hörməti olur, deyirik ki, bu məsuliyyətli insandır. Müəyyən şəraitlərdə ya çətin şəraitlərdə özünü pozmadan, dəyərləri pozmadan, dəyərlərə uyğun yaşayan insan da bir indiki dövrdə bir qəhrəman sayılır. Amma qurbanlar da verməlidir qəhrəmanlar, çünki müəyyən məqamlar var ki, onlar görəndə ki, bunların məsuliyyətliyi başqasının məsuliyyətsizliyinin altında əzilir. O zaman o bir məsəl var, deyir ki, bu nə pəhriz, bu nə kələm turşusu. Yəni, arada insanlar bəzən özünə deyir ki, mən də belə olacam artıq, mən də eləməyəcəm. Çünki hər kəs eləyir. Başqasında görəndə artıq bu da qurban vermək istəmir özündən. Son vaxtlar belə bir psixologiyada yeni bir terminlər var, generativlik deyilir. Bu generativlik gələcək nəslin məsuliyyətini himayə etmək. Yəni, bayaq sizin o fədakarlıq mənasında. Məsələn, ailədə generativlik necədir? Ailədə generativlik ata öz balalarının axıra qədər təhsilini ailə quranda ona dayaq durur, həm mənəvi, həm maddi cəhət. Bu generativlikdir. Onların məsuliyyətini şərikləşir. Və yaxud hətta daha irəli gedərək babalar, nənələr öz nəvələrinin təhsilinin pulunu kömək edirlər, himayəndarlıq edirlər. Hər hansı bir müəllim öz şagirdlərini himayəyə götürür, heykaldaraş öz şagirdlərini, onların gələcəyinə hansısa bir dəstək verir. Bunlar gözəl bir şeylərdir. Siz dediyiniz o fədakarlıqla bağlı, bəlkə də özündən kəsir, bəlkə də hardasa özündən bir pay ayırır, onların məsuliyyətini götürür. Bunlar gözəl bir şeydir və elə bil ki, şərq fədakarlığı var burada. Hansı ki, dünyada da var ha bu. Yəni, biz götürsək Avropada da, orada da, burada görürsən ki, belə bir himayə söhbətləri var. Bunlar gözəl bir şeydir. Səndən tələb olunan, səndən xahiş eləyirsə, sən başqasının kömək edə bilərsənsə məsuliyyətini götür. Özündən keçəcəksənsə və mənasız yerə özündən keçəcəksənsə, bu artıq qurbanlıqdır. Belə incə məqamlar çoxdur. Bəzən biz, üzr istəyirəm, burnumuzu soxuruq başqalarının məsuliyyətinə, başqalarının həyatına. Cavabdeh. Biz burada ən yaralı yerlərimizdən biri elə birinci ailəmizlə bağlıdır. Biz evladlarımızı elə böyütməliyik ki, biz onların ölənə qədər məsuliyyətini götürməyək. Onlara elə, yəni o başlanğıcdan onlar bizdən onu gözləməməlidirlər. Yəni elə bir yön almalıdırlar ki, o bayaq generativlik səviyyəsində biz onlara dayaq dura bilərik. İstəyərəkdən bunu eləyirik ki, bizə xoşdur. Biz bundan ləzzət alırıq ki, biz kiməsə dayaq durduq, kömək elədik. Amma biz elə bir duruma soxmasınlar ki, biz onların gedək özləri eləməliykən bütün günü, məsələn, uşaqların, övladların eləməli olduğu şeyləri valideynlər onların yerinə eləməməlidir. Bu yaxında onu eləməyi ya da etməyi öyrətməlidir. Öyrətməlidir də. Yəni onu deyə əvvəl deyə çörəyi, yəni çörəyi verməklə balığı deyə nə demək? Balıq tutmağı öyrətmək lazımdır evladlara. Balığı hazır şəkildə vermə. O balıq tutmaq bir həddə qədər sənin üçün rahatdır. Bu məsuliyyətsizlik yaradır insanda. Əlbəttə ki, çox böyük məsuliyyətsizlik. Sənin evladın öz sabahları bax. Biz bəzən özümüz məsuliyyətsizlik eləyirik.
Və evladımızdan məsuliyyət gözləyirik. Bu məsuliyyətsizliyi biz ona təbliğat eləmişik, xəbərimiz yoxdur. Bir ana səbr eləmir ki, oğlu deyirsən ki, bala, yedin, içdin, stəkanını stolun üstündən götür, qoyuram. Dözüm göstərmirik. Gedir gəlir, deyinə-deyinə stəkanı götürürük. Amma hansı ki, biz deyim, o gözləməliyik ki, o özü götürsün. Sabah sən tələbə yataqxanasına gedirsən, sənin mən gəlib stəkanını götürməyəcəm. Xırda bir məsələdir. Amma bunun arxasında böyük məsələlər dayanır. Yəni, biz valideyn olaraq öz məsuliyyətimizi götürməliyik, valideynlik məsuliyyəti bir həddə qədər. Amma evladımıza da məsuliyyəti öyrətməliyik, özümüz qurbanlıq durumuna düşməsin. Sabah o evladımız öz evladının qarşısında qurbanlıq durumuna düşməsin. Ona görə də bu hədd ən böyük həddə vəzən fədakarlıq kimi görsənilən məsuliyyət başqası üçün çox ağır başa gəlir. Bayaq dedin ki, məsələn, o biraz qəhrəman obrazı. O qəhrəmanlıq deyil. O məsuliyyətsiz adam sənin hərəkəti, məsuliyyətli adamın hərəkətini görür, sadəcə duruxur, çaşır. Yəni, bu nə? Bir dəfə, iki dəfə o münasibətdən onun daxilində, o fikirlərində istər-istəməz dəyişiklik. Biz özümüz də istəmədən də təbliğat orqanına çeviririk. Onu tərbiyəvi insana çevirilir ki, heç tanımadığın adam o sənin hərəkətləri görüb, o əlbəttə müsbət meyillərdir. Bəzən məsuliyyətsizlik çox ağır, biraz öncə dedik ki, çox ağır nəticələri olur. Bəzən də insanlar cinayət törədir, bəzən insanlar məsuliyyətsizlikdən istəmədiyi bir pis vəziyyətlərə düşürlər. Sadəcə özlərinə, başqalarına zərər vura bilir. Məsuliyyətin ya da hüquqi məsuliyyət deyirlər buna. Hüquqi məsuliyyət. Yəni, biz özümüzlə bağlı olan məsuliyyət bizim özümüzlə bağlıdır. Amma cəmiyyətdə bizim bir vətəndaşlıq haqqımız var, vətəndaş mövqeyimiz var. O mövqeyi biz həmişə qanun kimi, qayda kimi, gündəlik ritual kimi onu artıq özümüzə qəbullanmalıyıq. Necə ki, dedim, yaşıl işıqda maşın keçməlidir. Bu, bir dəfəlik beynimizə yazılmalıdır ki, sən əgər yaşıl işıqda maşın keçirsə, sən o tərəfdən qaçırsansa, sən məsuliyyətsiz deyilirsən. Başqalarının taleyi üçün də məsuliyyətsin. Əgər bir içkili vəziyyətdə bir sürücü sükan arxasında oturursa, nəinki bir insanın, bir ailənin faciəsini yaradırsa, onun elədiyi məsuliyyətsizliyin dəyəri yoxdur. Yəni, sən bilməlisən, içkili vəziyyətdə bu vətəndaş hüquqi məsuliyyətdir. Sən ona görə eləməməlisən ki, cəza alasın. Ha, cəzadan qutardım, nə gözəl. Ha, bəxtim çaldı, polis məni görmədi. Elə yox. O, sən o qədər oturmalıdır ki, beyindəki, sən bu hərəkəti niyə eləməməlisən? Ona görə yox ki, mən istədiyimi eləyirəm. Yox, bəzi şeylər var ki, orada sən istədiyini elə bilməzsən. Sən başqalarına ziyan vurursansa, sən istədiyini elə bilməzsən. Sən məsuliyyətini, başqalarının da məsuliyyətini öz məsuliyyətin kimi qəbullanmalısan və nəzarət eləməlisən. Mütləq şəkildə, əgər hüquqi məsuliyyət olmasa, bu cəmiyyətdə heç bir qayda qanun olmaz. Mən biraz öncə bunu nəzərdə tuturdum ki, yəni qaydalar, cəzalar bu məsuliyyəti formalaşdırmaqda vacibdirmi, əsasdır mı? Çox əsasdır, çox əsasdır. O ikinci dərəcəli dayansa da insanla münasibətdə ən birinci sənin öz məsuliyyətindir. Bəlkə də vərdiş yaradır, vərdiş yaratdıqdan sonra... Biz bir dənə, məsələn, əgər almanlarla, yaponlarla biz öz xalqımızı müqayisə eləsək, niyə görə biz almanlar, məsələn, vaxtında deyir ki, bir dəqiqə yox, bir saniyə gecikirsənsə, belə bir termindən istifadə edirik biz, alman dəqiqliyi. Yaponlar, məsələn, uşaqlarını belə tərbiyə edirlərsə, gözəl bir şeylər. Niyə götürməyək ki bu? Amma bizdə bir şərqlilik, emosional bir şeylər var ki, mən belə çox fikirləşdim bunu. Hesab edirəm ki, biraz da bizim bu şərqliliyimiz bizi... Çox rahat davranırıq elə. Duyğularımızdan. Məsələn, biz taksidə gedirik və yoldaşımla oturmuşam. Məsələn, bizim elədiyimiz söhbətdə sürücü çox belə rahatlıqla müdaxilə eləyir. O öz məsuliyyət həddini aşır. Etik məsuliyyətsizlik eləyir. Etik məsuliyyətsizlik. Bunun adı budur. Etik məsuliyyətsizlik. Yəni, bir insan bu məsuliyyəti nəzərə almalıdır. Sən öz etikanı, öz vicdanını qoruduğun kimi başqasının da əxlaqi cəhətdən qorumalısan, ona ziyan verməməlisən.
Ona görə də məsuliyyət mövzusu çox geniş mövzudur. Bunu anlamaq üçün ən birinci əlbəttə ki, özündən, özün başa düşmürsənsə, sən məsuliyyətsiz insansansa, sən öz həyatını qura bilməmsənsə, həyatını qura bilməmsənsə, sən öz istədiyin işi, arzunu, məqsədi əldə edə bilmirsənsə, sənə mani olan şeylərdən qorxursansa, başqasının üstünə qoyursansa, əlbəttə sən cəmiyyətlə münasibətdə sən məsuliyyətsiz davranasan, sən həm vicdansız davranasan, həm qeyri-etik davranasan, həm də hüquqi cəhətdən cinayətkar statusu alasan. Biraz öncə Eldos bəyə sual verdim, ona sizə də sual vermək istəyirəm. Bu məsuliyyətli olmağı insan özü özünə mi deyir, yoxsa ətraf mühitmi buna qərar verməlidir? Bu bir. İkinci məqam da odur ki, məsuliyyəti formalaşdırmaqda bu irsi məsələnin önəmi varmı, yoxsa bu zamanla formalaşır? Əlbəttə ki, genin, irsin, ailə tərbiyəsinin çox böyük önəmi var. Çünki biz öz atamızın davrandığı kimi oğlanlar davranır, qızlar anaların davranı kimi davranır. Amma bir həddən sonra bizim öz məsuliyyətimizi özümüz başa düşən hədd yaranır. Niyə görə 18 yaşına qədər, 18 yaşına qədər nəyə görə deyirlər ki, tutaq ki, evlənmək düzgün deyil. Qanuni, hüquqi şey var da, 18 yaşda elə deyilmi? Qızlar məsələn 18 yaşında, oğlanlar 18 yaşında. Niyə görə? Çünki o yaşdan sonra sən artıq öz məsuliyyətini başa düşürsən. Həmişə elə olur. Ora qədər də, ora Amma qədər insanlar də... var ki, 18 yaşında, yox, bəlkə biri 40 yaşında o məsuliyyətləri anlayır. Ya da biri 35 yaşında. Hərənin, podrostkovi vozrast deyirlər də, yəni keçid dövrü keçid uşaqlarda, dövrü. O yetkinlik dövrü. Get-gedə o yaş dövrü əvvəl 18-16, indi 25 yaşa qalxıb. Bu elə-belə bir fakt deyil. Hətta 25 yaşa qədər qalxıb, 25 yaş hesablanır, 25 yaşına qədər. Deməli, insan hələ formalaşır 25 yaşına qədər. Bu yaş həddi o deməkdir, formalaşır. Hətta bəzən, yəni insan həmişə formalaşır, həmişə dəyişə bilər, insan həmişə dəyişmək. Fikirlər dəyişə bilər, yaşantısı, həyata baxışı. Ona heç kim deməsin ki, buna nə oldu, bu bir otaqdan o bir otağa kimi dəyək. Elə deyil, hər bir insanın dəyişmək haqqı var, hər bir insanın bir ideya axtarışı var, o da öz ömrünü dəyişdirmək istəyir, xoşbəxt olmaq istəyir. Nə bilim, sevdiyi qızla evlənmək istəyir, sevdiyi peşəni. Bunlar hamısı bir yollardır və bunlar hamısı məsuliyyətlə axırda gəlir əlaqələndirilən yollardır. Ən böyük məsuliyyətlərdən biridir. Əslində, biraz öncə siz də dediniz ki, elə bir insanla ailə qur ki, o layiqli olsun. Layiqli deyəndə siz nəyi nəzərdə tutduz, onu da qısa bir açıqlayarsınız və sualıma da cavab verərsiniz ki, bugün biz ailə quranda cəmiyyət nəzərdə tuturam. Fərdlər məsuliyyətini dərk eləyir o evliliyin. Çünki o evliliyin arxasında böyük bir bir deyək də el hadisəsidir də. Bütün məsuliyyət oradan başlayır. O, Səminə xanım mənə kömək elədi öz fikrimi, bayaqşı fikrimi formalaşdırmağa. Xırda məsuliyyətlər ki, vardı, sən yaxşı mənada, o məsuliyyət gəlir ailə məsuliyyətinə çevrilir. Yetkinlik yaşına çatandan sonra, ailə həyatı qurandan sonra, sonra böyüyür dövlətin məsuliyyətinə, çəkməyə qədər qalxır. Mənim istədiyim o idi. Və belə də olur, belə də olmalıydı təbii ki. O ailə məsələsinə gəldikdə, indi təsəvvürləyin ki, iki nəfər neçə ilmişsin, sosial şəbəkələrdə bəzən göstərirlər. O gün hardasa bir iki ay bundan qabaq Adil Rişadoğlu bizdə televiziyada işləyirdi, Allah canını sağ eləsin. Yoldaşı şəkil vermişdi Adillə bir yerdə ki, 40 ilminə qədər bir yerdə işdi, yaşayırıq. Yaşayırıq, elə bir həyatım, Adil də mən çox istəyir, o qədər verilişlərini oxumuşam ki, televiziyada, mətnlərini oxumuşam. Sonra eyni zamanda yanında da başqa bir qadın yoldaşı ilə şəkilini verib ki, 41 ildir. Deyirəm ki, ay Allah, bu tərbiyə verilişlərinin içərisində hələ ki bu verilir. Televiziyada var da hər halda. Radioda biraz biz keçirik artıq birbaşa yayıma. Sadəcə orada da mənim istəyim budur ki, elə sonrakı sözümü indi deyim. O birbaşa yayımlarda da imkan dairəsində məsuliyyəti artıran söhbətlər eləmək lazımdır ki,
dinləyicilər qulaq asırlar. Hamı, mən özüm də qulaq asıram. Baxmayaraq ki 50 ildən çoxdur radioda işləyirəm. Yəni yaşı yoxdur da məsuliyyətin. Məsəl üçün deyək ki 40 yaşına qədər məsuliyyətdə oldum, artıq 40-dan sonra özümü buraxıram rahat. Qulaq asmağın da məsuliyyəti yoxdur. Və o da gətirir məsələn ailənin məsuliyyətini daşımağa gözəl ailə başçısı olursan. Sadəcə mən onu deyirəm ki, bir söz var, ullarımızın bir sözü var. Deyir, səni görüm evə də gülə-gülə gedəsən, işə də gülə-gülə gedəsən. Nə gözəl. Göstər barmağınla, barmaqla göstəriləsi insanlar var ki, hər ikisini eləyir. Evə də gülə-gülə, evə gedir gülə-gülə, bəzən görsən işə gedə bilmir. Nazım Hikmətin də elə bir ifadəsi var. Yəni, xoşbəxt o insandır ki. Yəni ey gənclər, siz hər şeyi nəzərə alın, məsələn, ailə həyatı quranda. Nəzərə alın ki, elə bir insanla ailə həyatı qurasınız ki, o xoşbəxt olasınız. Evə də gülə-gülə gedəsiniz. Və özünüzü də mənim kimi elə bir peşə seçin ki, Qara Mustafayev akademik rəhmətli, o da Kürdəmirli idi. Vallah, mən o ekologiyanı bilirəm də, o təbiətin səsindən başqa heç nə bacarmıram. Onun sözü olmasın, mən də heç nə bacarmıram. Amma siz gənclərdədiniz, gənclərmi sadəcə məsuliyyətsizlik eləyirlər? Həyatlardan başlayır. Yox, amma bugün, misal üçün, çox yaşlı insanlar da var ki... Sadəcə söhbət gənclərdən getdi. Allah göstərməsin, böyüklərin məsuliyyətsizliyi dəhşətdir. Bu məqam. Ki, çünki böyüklər yetişdirir. Bizi yetişdirən bizdən daha böyük nəsildir. Və daha kiçik nəsildə biz yetişdiririk. Təbii. Bu elə bir məqamdır ki... Keçicidirmi məsuliyyətsizlik? O, bəzi xəstəliklər olur, bulaşıcı, keçici deyirik. Son vaxtlar belə bir termin var. Bu da elə bil ki, xəstəlik, məsuliyyətsizlik, təmbəllik xəstəlidir. Prokrastinasiya deyirlər. Prokrastinasiya. Prokrastinasiya nə deməkdir? O deməkdir ki, hər şeyi sabaha saxlamaq. Biraz bu sosial şəbəkələrin burada rolu var. Çünki, yəni, bu internet qabağında oturan bir insanda vaxt anlayışı itir. Bəli, doğrudur. Vaxt anlayışını itirirsən. Ya bir də baxırsan ki, yəni istəyirsən vaxtı öldürəsən, aç o TikTokdan həm ora keç, buradan bura keç və bununla da birinci vaxt anlayışı keçir və burada çox böyük bir məsuliyyətsizlik qorxular yaranır ki, mən biraz da prokrastinasiyanın səbəblərindən biri də qorxulardır. Sənə çox böyük gəlir. Hardan başlayım? Hardan başlayım? Amma inanın ki, bircə addımı atsanız, arxası gələcək. Gedirsən, gəlirsən, sual kitabçasını qoyursan, deyən gedim biraz o tərəfə, biraz bu tərəfə. Bir də baxsan, vaxt keçdi, 2 saat keçdi. Özünü köklüyür də. Köklüyə bilmirsən, köklüyə bilmirsən. Biraz da qorxuların köklüyə, sənin şeyin ki, bacara bilmərəm, ötə bilmərəm. Və bu da son vaxtlar alınan çox şikayətlər eləyir. Valideynlər ümumiyyətlə dəhşət şikayətlər eləyir. Hətta Koreyada belə bir səhnəciyə baxmışdım ki, neçə saatlarla setin qabağında oturan, oyun oynayan uşağı, onun kompüterini valideyn gəlib birini pəncərədən atdı, o özü pəncərənin arxası uşağı, onun arxasınca atdı. Yəni, o qədər çıxır ki, o bağlılıq yaranır. Və bu böyüklər arasındadır. Bir günləri böyüklər telefonu özünlə bütün otaqları gəzdirirlər. Xəbərimiz yoxdur. Biz artıq, bizim telefonumuz dayanıqlı vəziyyətdə deyil. Bizim telefonumuz o qədər həyatı əhəmiyyətli bir şeyə çevrilib ki, və biz də xəbərimiz yoxdur ki, bu telefon bizim vaxtımızı, ömrümüzün aparır. Hansı şeyi ki, biz söz vermişik ki, bunu eləyəcəm. Məsələn, bu verilişə mən hazırlaşacağım. Mən gecə saat 2-yə qədər oturub oxumalıyam. Hə, birdən açdım bunu, getdi. Səbinə xanım, bir məqamı deyim, bəlkə də tamaşaçılar üçün də bu çox vacibdir. Telefon niyə görə bizim həyatımızda ya da texnika bizim həyatımızda niyə bu qədər vacib olub? Şəxsən özümdən düşünüm, daha öncə nömrələri əzbər bilirdim, adları əzbər yadımda saxlayırdım. Sonra zamandan, telefon çıxandan sonra ki, orada yazırıq, artıq beynimizi bu nömrələrlə ya da bu informasiyalarla məşğul eləməməyə başladıq. Hər şeyi həvalə elədik, ora nə də olsa orada var. Biraz bizə rahatlıq gəldi. Ya da daha əvvəl kitab oxuyurduq və bir bizə lazım olan fikri tapmaq üçün bəzən bir kitabı oxuyurduq. Amma indi
sadəcə yazırıq bizə lazım olan sualı və ancaq o çıxır və bizi sanki biraz daha arxayınlaşdırır, daha rahatlaşdırır və bizim hafizəmizə, yaddaşımıza da böyük təsir olur. Ona görə də dünən mən bir mağazadaydım, biraz unutqanlıq məndə çoxalıb, telefonumu qoymuşdum. Amma sonra o telefonu tapa bilmirdim, sanki mən ən böyük bir şeyimi itirmişəm, çox narahatçılıq keçirdim, çünki düşündüm ki, orada mənim nömrələrim var, orada mənim bütün bilgilərim var, hər şey var və mən neyəcəm, onu heç bir də yadımda deyil. Bəzən bizim istəməyərək ona o icazəni veririk ki, bizim yaddaşımızı əvəz eləsin, bizim həyatımızı qursun. O vaxtı bir aclıq var idi, informasiya aclığı. Amma indi birdən-birə aclıqdan insan düşüb bolluğa. O qədər çeşid informasiya. Ürəyim xarab olacaq. Çox yaralı yerinizə dəydim. Çox çeşidli informasiya bolluğuna düşmüşük. Oğul lazımdır ki, belə ifadə ilə deyim. Sən özünü saxlayasan, sənə lazım olanı seçib götürəsən oradan. Artıq biz giririk mağazinə, bizə lazım olan, bizə çörək, duz, nə biləm, gənc lazımdır. Biz bunun üçün getmişik. Lazım olmayan bir şeylər da bizim həyat. Biz o qədər çeşidli informasiyanın üçünə, ona bizim özümüzdə o qədər dəqiq ölçü olmalıdır ki, dəqiq bir nə lazımdır bizə. Hər şeyin bolluğu, çeşid bolluğu. Təkcə ərzaqda deyil, təkcə paltarda deyil, eyni zamanda informasiyadadır. Siz təsəvvür eləyin ki, biz beynimizi gündə elə bil ki, hər şeyi al gətir evə. Birazdan sonra evdə lazım olmayan əşyalar, üzr istəyirəm, zibilə dönür. Bizim beynimizdə də zibilliyə döndərə-döndərə gedirik. Niyə? Çünki bizə lazım olmayan informasiyalarda biz doldururuq. Günümüzdə insanlar çox çətin sosial şəraitini düzəltmək üçün çətinlik çəkirlər, xüsusən də gənclər. Bir tərəfdən oxumalıdırlar, bir tərəfdən işləməlidirlər, beyin yorğun olur, unutqanlıq olur. Bəzən də deyirlər ki, sən çox məsuliyyətsiz adamsan, bugün dediyini sabah unutmusan. Bəzən beyin yorğunluğundan, işin çoxluğundan da məsuliyyətsizlik yarana bilər də, həmişə hər zaman bilərək qəsdən olmayan məqamlar ola bilər. Nə düşünürsünüz? Beynimiz çoxmu son dönəmdə məşğuldur ya da yorğunuq? Bir var, imkanım var, gedirsəm, məsələn, Laləzar çəmənlik bir yerdə istirahət sonrasında, heç kimsiz, yəni ətraf müdaxilə olmadan, heç bəzən televiziyada olmadan, tam dincəlirsən, beyin də elə dincəlir, elə bir ki, təzədən anadan olmuşsan. Bir də var ki, Bakıda yaşayırsan. Böyük şəhərlər problemi. Böyük şəhərlər problemi. Bakıdakı maşallah, maşallah çox son dərəcə böyük sıxlıq, stres, səs-küy, fərq burdadır. Bundan əlavə də xanım düz deyir, amma hər adamda o onu bacarmır axı. Hər adamda onu nəzarət edə bilmir, o işi yerinə yetirə bilmir. Ətraf təsirləri var çox. Sadəcə onların hamısını bir yana qoyub, bircə şeyi yaddan çıxarmaq olmaz. İstənilən halda məsuliyyətli olmaq lazımdır. Yaxşıya da məsuliyyətli olmaq lazımdır, qeyri-yaxşıya da məsuliyyətli olmaq lazımdır. Təmiz yanaşmaq lazımdır. Məsuliyyətin vicdanla əlaqəsi var? Çox. 100%. 100%. Bəs vicdan yaradır da onu. Vicdan yaradır. Vicdanın qarşısında daim hesabat verməz. Daim. İstəyir kimə qarşı olur olsun. Həmişə hesabat verməlisin. Vicdanın məsuliyyətdə və özünə hörmət. Birinci növbədə özünə hörmətdir. Siz necə düşünürsünüz? Yəni, insan ola bilər ki, məsuliyyətsizliyin bu yaratdığı problemləri düşünməz, deyər ki, yəni, nə olacaq bundan, amma vicdan, bəs insanı daim narahat edir. Vicdan, bilirsin necədir, bu məsuliyyət temasında belə bir yeri var idi ki, ən başlanğıcda məsuliyyət təkcə sənlə bağlı deyil. Sən bir adada yaşamırsan ki, mən məsuliyyətliyəm, durmuşam burada. Heç kimdə mənə toxunub dəymir. Amma məsuliyyət sosial bir tələbdir. Başqasına ziyan verib, özüm məsuliyyətli görünürəm, məsuliyyətli oluramsa, bu vicdansızdır. Amma bəzi məqamlar var ki, qarşısındakı nəzərə almırsan, onun ona ziyan vermədən. Necə? Məsələn, ailələrdə belə bir şeylər olur. Orada o məsuliyyətə gətirir. Məsələn, tutaq ki, belə bir ifadə etmişdim bir xanımdan. Dedi ki, məni falan kəsə ərə verirlər. Atam seçib
Atası demək ki, məsuliyyəti öz boynuna götürür. Öz boynuna götürür. Dedim, necə yəni? Ata seçimi ilə ailə qurma, anam seçib. Axı, mən o adamla ailə qurmasam, onlar məndən inciyərlər. Deməli, bu insan onların məsuliyyətini götürür. Öz məsuliyyətini qoydu qırağa. Başa düşürsün, faciəli bir şeydir. Yəni, başqasına məsuliyyətini verirsən. Onlar sənə əvəzən məsuliyyət çəkirlər, amma konsekansov Rus demiş, yəni ən sonunda bu məsuliyyət sənindir. Hara qaçsan, sən həyatınla bu insanla ailə qurasın və sənin həyatındır bu. Necə yəni sənin məsuliyyətini başqası götürə bilər? Bu özü də bir dənə, necə deyək, bəlkə də bir vicdansız bir məsuliyyət o zaman belə çıxardır. Deyək, məsuliyyətsizlik və biganəlik, bunlar necə ayıraq? Bu eyni sözdür, yoxsa... Mən onu, məsələn, o məsələni eyniləşdirməzdim. Onlar nəsillərin mübarizəsidir. Həmişə yəni, necə, yəni, necə öz qızının düşüncələrini ya da oğlunun düşüncələrini heçə sayıb, öz istəyini bildiyin bir şey varmı deyə, yoxsa... Onu illər keçdikcə zaman özü yavaş-yavaş yerinə qoyacaq. Mən də eyni şey eləmişəm. Atam minlərlə toya gedib ki, bir dənə oğlum var, toy eləyəcəm. Mən hamısını qurban vermişəm diktorluğa, bu həvəsə. Nəyi qazanmışam? Allah atamın ruhunu şad eləsin. Yeganə həyatda narahat olduğum, məsələn, güldən ağır mənə söz deməyib. Amma arzusu qaldı, özüm elədim hamısını. Hamısını o diktorluğa görə. Mən əgər getsəydim rayona, mən bu həyatı yaşamayacaqdım. Amma mən 52 ilin, həyatımın 52 ilini fərqli həyatdan yaşadım. Mən xoşbəxt kimi yaşayım, indi də xoşbəxt. Xoşbəxtsiz. Mən burada əyləşirəmsə, mən dünyanın xoşbəxtsiz. Siz məni dəvət eləmişsinizsə, Azərbaycan radiosunu təmsil eləyirəmsə, televiziyasını təmsil eləyirəmsə, İngiltərədən... Mənim üçün maraqlıdır. Atanızın istəyini eləmədiyiniz üçün mü xoşbəxt oldunuz, yoxsa öz istəyinizin... Yoxsa o mənim bir yara kimi ürəyimdə qalır. Ki, niyə onun qalır. İstəyini yerinə yetirə bilmədim? Onu da eləyə bilmədim. Düzdür, qazancım çox böyük oldu. Gözəl insanlar, duyğulu insanlar qazandı. Mənlə əlaqə saxlayan, mənə rəğbətini bildirən ancaq duyğulu insanlardır. İnsan alamlardır, insanlardır. O zaman xoşbəxtliyi onu mənə yanaşmanız düşürlərsə, başqadır. Üzr istəyirəm, mənə qiymət verirlərsə, o adamlar hissiyyatlı adamlardır, insandır. Məndə insanın da birinci növbədə o hissiyyatlıq olma, duyğulu olması. Bəli, maraqlı. Onları qazandım. Dinləyicilər, hədsiz dinləyicilər qazandım, tamaşaçılar qazandım. Bir 10-12 il bundan qabaq bir nəfər məndən kitab yazmaq istədi. Mən də həmişə qaçmışam belə şeydə. Yox, yazacam. Yazdı. Sənədlərimi apardı. Bir 23-24 mərkəzi qəzetlər başda olmaqla qəzetlər, sovet vaxtından başlayaraq. Qəzetlər, birinci deyim də, birinci Şahbər Əkbərzadə rəhmətliyin mədəniyyət qəzetindən başladı. Xudavirdə Əlizadə başladı. Ondan sonra o qəzetləri yığmışdım, hamısını saxlayırdım. Hamısı məndə var idi. O qəzetlər getdi. Çıxarışı gəldi. Qəzet qayıtmadı. Bunu itirdim. Sonra şəkillər götürdü, albom düzəltdi. O da alınmadı, kitabı hazırladı, getdi Yazıçılar Birliyinə, oradan çapa getməli idi. Ədalət rəhmətli idi, Kayıldız müəllim götür də bunu, dedim, yox, gəlsin özü şeylə. Gəldi, o kitab itdi, o getdi, sənədlərim getdi. Gəldi, ikinci dəfə yox yazacağım, indi qalan şeyləri də apardı. Məndə arxiv məndən material istəyir, mənim haqqımda heç nə yox. Mənim haqqımda yazılan şeirlərdən başqa. Faktı çox vaxt almayım. İndi məndən xahiş edirlər ki, daha doğrusu özüm istəyirəm ki, əsas səhifəmdə eləyirəm daha doğrusu, dinləyicilərdən icazə alıb ki, mənim reklama ehtiyacım yoxdur, amma mənim əlacım yoxdur. Burada mən çap eləyim ki, bu şeirlər heç olmasa qalsın da, bunu da gəlib kimsə, o məsuliyyətdən gedirək söhbət. Həmin məsuliyyətdir, bax, cavab, böyük cavabı budur. Bəli. Mən nə vəziyyətə düşmüşəm özüm. Bəli, məsuliyyət. Heç olmasa bu qədər dedilər, Aydos müəllim, arxain eləyiblər hər sənd məni ki, biz bilirik ki, sizin reklama ehtiyacınız yoxdur. Nə istəyirsiniz eləyin. Hər dəfə yeni, hardasa bir 14 şeir çap eləmişəm, bir 4-ü, 5-i də hələ var. Sonradan küyə düşüb yenə yazanlar da var. İndi eləsi var ki, zəifi də var, gücüsü. Sağ olsunlar, minnətdarım. Dünyada ən vacib olan şey insanın özü ilə bağlı, ən birinci özü ilə bağlı, öz arzuları ilə bağlı məsuliyyətidir. Bayaq deyirsiniz ki, məsələn, ürəyinizdə inciklik qalıb da, yəni ki, elə bilirsiniz ki, atanızın arzu. Amma inanın ki,
o sizi daha bədbəxt eləyərdi. Siz gedib rayonda, bəli, siz necə olardınız? Orasını fikirləşdirirsinizmi? Bəlkə də indi atanızın ruhu daha rahatdır ki, mənim evladım öz yerindədir. Bəli, övladım xoşbəxtdir. Siz o cür fikirləşin. Çünki o sizə rahatlıq versin. Siz onu o cür fikirləşirsiniz deyə özünüzü narahat eləyirsiniz. Amma başqa cür düşünsəniz ki, o sizinlə fəxr eləsin ki, o öz arzusunu yerinə yetirdi və öz arzusuna layiq evlad oldu, öz məsuliyyətini özü götürdü. Bəlkə də öz o evliliyin məsuliyyətini o qədər dərk elədi ki, bəlkə də o məsuliyyətdən doğan bir məsələ oldu. Səminə xanım, mən nəyi qazandım? O Kürdəmirin o kasıb kəndində, toz torpağın içərisində qarpız qabığından araba düzəldib, onunla televiziyada deyəndə bir həftə sonra gördü bir nəfər, mən niyə ağlattın ayıldaz mənim, dedim neyinə, mən səni tanımıram heç. Dedi, o sən o dedinci qarpız qabığından araba düzəldirdi, mən uşaqlığım yadmaşda ağladım. Mən də uşaq olmuşam, verilişindeydim onda. Yəni, o insan gəlib, məsələn, mən sizin qarşınızda burada əyləşib, 10 milyon əhalinin qarşısında əyləşib, bir nümunəvi insan kimi, ziyalı kimi müsahibə verirsə, danışırsa, bu böyük şeydir mənim üçün. Atam elədi, onların hamısını elədi, fəxr elədi, hər şey. Amma yenə də onun istəyi olmadı da, onun istəyi olmadı deyə mən, əlbəttə mən özüm üçün qurdum həyatı. Bu cavanlara nümunə olmasın, mən belə eləmək istəmirəm. Allah hamısını düzüb qoşacaq, yerinə qoyacaq. Siz deyən kimi də, təbii ki, onlar o düzələcək hamısı. Təbii. Proqramı yekunlaşdırmaq məcburiyyətindəyik. Bizim də məsuliyyətimiz budur ki, vaxtı-vaxtında proqramımızı başlayaq və yekunlaşdıraq. Səbinə xanım, bəlkə ola bilsin ki, çox şey deyə bilmədik, amma deyə bildiklərimiz də bir qənimətdir. Və istəyərdim ki, çox qısa yekun verilişimizin mövzusunla bağlı yekun sözlərinizi deyəsiniz. Buyurun. Mənim indi yaşlılara bir sözüm yoxdur, amma gənclərə deyə biləcək sözüm var. Bu da ondan ibarətdir ki, öz məsuliyyətinizi öz üzərinizdə saxlayın. Heç kimin üzərinə məsuliyyətinizi qoymayın. Öz arzularınızın arxasınca gedin. O məsuliyyətdən qorxmayın. O məsuliyyət sizi xoşbəxtliyə aparacaq. Dayanıqlı, ehtiyat adlı altında məsuliyyət sizi heç ara aparamaz. Buyurun, Eldos bəy. Bizim söhbətimiz özü hər şeydir. Təşəkkür edirəm, əlbəttə, bir nümunə kimi dəvət edib fikrimizi bilmək istəmişsiniz və fürsətdən istifadə edib onu yenə təkrarləməyə borcluyam ki, Azərbaycan Radiosu Televiziyası öz marifçilik missiyasını yüksək səviyyədə həmişə yerinə yetirib, bu verilişdə sizin sözünüzün qüvvəti, bu verilişdə o həmin verilişlərdən biridir. Ənənə davam eləyir. Azərbaycan televiziyası, Azərbaycan radiosu yenə o ənənəsini davam eləsin. Necə bir şey yadıma düşdü. Charlie Chaplin kino aləmində novator sənətkar kimi qəbul olunub. Nəyə görə? O hərəkətlərinə görə. Charlie Chaplinin sağlığında onun hərəkətlərini təqlid edilmək üzrə müsahibə keçiriblər, konkurs keçiriblər. Özü də iştirak eləməklə 4-cü yerdir. Amma Azərbaycan radiosu yenə də maşallah radiolar, televiziyalar var, çoxdur. Bəli. Yenə də birinci yerdədir və o birinci yeri daim arzulayıram. Çox sağ olun ki, təklifimizi qəbul edib gəldiniz, dəvətimizi qəbul edib gəldiniz. Səbinə xanım, siz də çox sağ olun. Biraz öncə Səbinə xanım dedi ki, yaşlılara yox, gənclərə daha çox üzümü tuturam və sözümü deyirəm. Mən də burdan yaşlılara üzümü tutub deyirəm ki, övladlarınızın məsuliyyətini öz üzərinizə götürməyin ki, onlar da məsuliyyətin nə olduğunu anlaya bilsinlər və hər kəs öz məsuliyyətini dərk eləyə bilsin. Təşəkkür edirik ki, bir saat ərzində bizimlə oldunuz, biz izlədiniz. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun.